2000'dən çox miqrant İspanyanın Şimali Afrikadakı Melilla anklavına daxil olmağa cəhd edib. Mərakeşlə sərhəddə yaranan izdihamda 5 nəfər həlak olub. Digər tərəfdən İspan sərhədçilər 6 metr hündürlüyündəki səddi keçməyə çalışan miqrantlara müdaxilə edib. Tərəflər arasında yaşanan ixtişaşda 40-dan çoxu polis olmaqla 100-dən artıq adam xəsarət alıb. Qanunsuz miqrantlardan 130-u İspanya ərazisinə keçməyə müvəffəq olub.